أركان الإيمان ستة. إيماننا ركنları, türküleri altı. الأول أن تؤمن بالله. En birincisi Allah'a iman keltirmek. كيف الإيمان بالله؟ تؤمن بتوحيد الربوبية, بتوحيد الألوهية, بتوحيد الأسماء والصفات, وتؤمن بوجود الله, وجود الله سبحانه وتعالى, تنكر وجود الله. Allah'a iman keltirmek kandak oldu. Allah'ın bağlılığına iman keltirişim. Andan keyin Allah Taala'nın perverdigarlıkta yekki yegane ekenligiga, hem şundakla ibadette, ilahlıkta yekki yegane ekenligiga, hem şundakla esma sıfatlarda, yani Allah'ın isim sıfatlarda yekki yegane ekenligiga işinişim. من أبو بوصى الله في إيمان كالدريش نعم الإيمان بوجود الله الأدلة عليه كثيرة ممكن نجملها في أربعة أدلة أدلة على العقل والحس والفطرة والشرع نعم الله من بالقنا دليل لنا آية كب لكن بس قسقشة تد دليل جاءنا إخشان نصد بولدو ديدو العقل بريس أقل من دليل لري. يستحيل أن يأتي عاقل وينظر في هذا الكون طلوع الشمس وغروب المجرات والبحار والأنهار إلا ولا يثبت أن يثبت أن لهذه المخلوقات خالق واحد مدبر سبحانه وتعالى. ممكن أماز نيدو أقل قدم مشنق ناس هي قرب تروب مشنق ناس هي قرب تروب يعني أسمان غا ياجا هم مشنق لا قياش لا غا بشقى ناس هي قرب تروب Bu nəsəni yaratqan ilah yox deyə dediqanlığı mümkün eməz dedi. Bu əqıllıq adam bunda deləməyə o deyir. Nəam. Hala nəam, məsələn, iştəri seyara Mercedes model 2019. Mədə? Məsələn, dedi, bir sazır Mercedes-ni aldı dedi, maşınını. Nəam. فهذا يركب في السيارة هذه ويعجب بهذا التقدم بهذه التكنولوجيا في maşınına oturup maşının yaxşılığından heyran qıb qaldı dedi. Nəam. Və yəqul hadi şirkə ləti sənət hadi səyara şirkə mümtaz. Həm şundaqla bu maşını yasa çıxan şirkət yaxşı şirkət dedi dedi. Kayf araf enne li hadi səyara şirkə. Qanda qılıb bu maşını yasa çıxan şirkətin bağlılığını bildi dedi o adam. Qanda bildi bağlılığını. Enne ra'al an hadi səyara la budd enne laha şirkə musannə. Çünki o hazır bu maşını gördü. Maşını köygenin kim bu maşını yasağan şirketle bağlılığını bildi dedi. Fekeyfe bi hadal kavm? Akanda kılıp adam muşu bütün dünyaya karab durup Allah'ın bağlılığını bilelemeydi o dedi. El-thani min el-adilla ala vücudillah el-his. İşkincisi bunu bilmek, yani körmek aşınca okşar dedi. Yani yakun fi karbu şidde, fi ibtila, yarfa aleyle s-sema, kul ya Rab ferrica tenferic. Hada delil mahsus min mus, ra'ah, mesela bi'in. Məsələn, dedi, bəz bir adamləyə iğir külmə çıxıb qaldı, ya ki, iğir bir musibətləyib qaldı. Bu adam qolunu götürüb, ey Allah, muşu iğirçılığın, iğirçılığını bir şimdən götürüb etkin, digən ki, Allah onun iğirçılığını götürüb etdi, dedi. Bu olsa nimnin dəlili, Allahın bağlıqının dəlili. Bu dəlilini biz körüb, biləliyimiz hatta, dedi. Dəən Nəbi s.ə.v. nəzələ qayb, hədə dəlil məhsus məlmus. Məsələn, Peyğəmbərimiz s.ə.v. bir vaxtada dua qılıydı, Allah yamğı yağdırdı, dedi. Bu olsa mənə körüb turalaydığan, bilib turalaydığan dəlil. Əl-thəlif minə l-ədillə alə vücudillah, əl-fitrə. Kul məvlud yulədə əl-fitrə. Hüvə bil-fitrə yüthbət ənnə Allah subhanahu ta'alə və al-xaliq. Həm şudaqla Allahın bağlılığının üçüncü dəlili fitrə, yəni fitrət. Hər bir adamın dılıda, hər bir adamın içində Allahın bağlılığına iman keltiriş bağ dedi. Nəm. Ər-rabə, əl-şər, əl-ədillə fil-kitab və sünnə kəthirə ciddən alə vücudillah. Əmdə Allahın bağlılığına 4-cü dəlil şəriətdəki dəlillə, yəni Quran və sünnətdəki gələn dəlillə. Bu dəlillə nəhayət köpdür. Nəam, əl-thani min arkanəl-iman.